Şəhadət ucalıqdır, fədakarlıqdan geçər. Elmin kimi mərd oğul, ömrü şərəflə seçər. Keçər arzularından, keçər xəyallarından. Ümidli gələcəyə yol çəkər öz qanından. Günəş kimi nur saçar, təbəssümü üzünə. Seyr etdikcə torpağı, baxdıqca dağ düzünə. Zəfərin sorağından qanat taxar, sevinər. Qorxmaz oğul sözünü, vətən yolunda deyər. Şərəfdir bayrağımı ucalıqda izləmək, əsir qalan elləri zəfərimlə bəzəmək. Qoy eşitsin düşmənim, kafir qanı daşıyan, o diyarın bir qartal, dağlar da ona hayan. Nə qədər hilələrdən, fitnələrdən don biçə, yenə məğlub olacaq bu torpağa gəlincə. Qəhrəmanlar yurdudur, bilsin, eşitsin cahan, mərd oğullar qoruyan, vətən yenilməz, inan. Şaddır ruhu elminin, ölümsüzlük haqqı var. Adı vətənlə qoşa, şəhadətdə yaşayar. Adı vətənlə qoşa, şəhadətdə yaşayar.